Uğurlu saattasınız. Dünyada yaxşı pis yoxdur, sadəcə qavrayış var. Öyrənərək öyrədirik. Həyatda uğur qazanmağı, istəklərimizə nail olmağı, xoşbəxt olmağı, sevib sevilməyi, yaxşı və müsbət, xoş əhvallara yiyələnməyi öyrənirik. Hər birinizi xoş gördük, hörmətli tamaşaçılar. Azərbaycan Teleməkanında ilk və tək uğurlu saat fərdi inkişaf teleproqramında bugün öyrənmənin gücündən bəhs edəcəyik. İnsan dünyanı 5 duyğu və sözlərlə qavrayır. Bu 5 duyğu görmə, eşitmə, toxunma, qoxulama və dadmadır. Dünyadan aldığımız bütün informasiyaları bu kanallardan başqa heç nəylə qavraya bilmirik. Neurolingvistik proqramlaşdırmada təmsil sistemləri olaraq adlandırılan bu kanallar hər biri ayrıca bir sistem kimi fəaliyyət göstərir və dünyanı bizim içimizdə yaradırlar. Bəzən bizi hirsləndirən bir məsələyə başqası baxıb laqeyd qalanda təəccüblənirik. Əksər hallarda bu vəziyyəti onun məsələni tam anlamaması ilə əlaqələndiririk. Qarşımızdakı şəxs isə bizim məsələni anlamadığımız qənaətinə gələ bilir. Bunun səbəbinin nə olduğunu bilirsinizmi? Dünya onu qavradığımız kimidir. Dünyanı bizi hirsləndirəcək şəkildə qavrayarıqsa hirslənərik. Bizi sevindirəcək şəkildə qavrayarıqsa sevinərik. Bəs dünyanı necə qavrayacağımızı əvvəlcədən müəyyənləşdirə bilərikmi? Ümumiyyətlə, qavrama prosesinin necə getdiyini bilirsinizmi? Duyğu kanallarından bizə bir anda daxil olan informasiyanın miqdarı 2 milyondur. Bu məlumatlar şüurumuza çatana qədər müxtəlif filtrlərdən keçir və beynimizin şüurlu hissəsinə təxminən 7 informasiya daxil olur. Yolda itirdiklərinizin fərqindəsizmi? Məsələn, oturduğunuz yerin yumşaqlığını hiss edirdinizmi? Yoxsa indi diqqət etdiniz? Yaxud əlinizdəki paltarın bədəninizlə təmasda necə bir hiss yaratdığını fərq edirdinizmi? Əminəm ki, əksəriyyətiniz mənim sözlərimdən sonra diqqət etdiniz. Çünki beyninizin emal etdiyi o 7 informasiyanın içində bunlar yox idi. Filtrlərdən keçən bu informasiyaları da olduğu kimi qəbul etmirik. Beynimiz əvvəlcə onları emal edərək mənalandırır. Onları müəyyən çərçivələr daxilində qəbul edirik. Dünyadakı hər şeyi mənalandıraraq qavrayırıq. Bu da məlumdur ki, istənilən prosesin birdən çox mənası var. Ancaq biz əksər hallarda sadəcə bir məna veririk. Proseslərə məna verərkən isə illərlə daxilimizdə formalaşan referans filtrlərindən istifadə edirik. Bunlar dil və davranış qəliblərimiz, ehtiyaclarımız, inanclarımız, təcrübələrimiz, o an içində olduğumuz emosional vəziyyət və mühitdir. Bizi gücləndirəcək və bizi zəiflədəcək məna çərçivələrini burada yaradırıq. Bəli, düşüncələrimiz belə formalaşır. Daha sonra hisslərimiz yaranır. Gördüyümüz kimi, bir məsələyə peşmanlıq duymağımız və ya fəxr etməyimiz verdiyimiz mənalara bağlıdır və bunlar tamamilə daxilimizdə gedən proseslərdir. Nümunə göstərməyimizi istəyirsiniz? Həmişə məsələ pul xərcləməyə gələndə məsələdən yayınan birini düşünün. Siz onun bu davranışını xəsislik edir deyə mənalandıra bilərsiniz və bundan sonra sizdə ona qarşı neqativ bir hiss yaranacaq. Bu mənanı daxili filtrlərinizi işlədərək verdiniz, hissləriniz isə düşüncələrinizi təqib etdi. Lakin o şəxs özü də bunu xəsislik deyə mənalandırırmı? İnsanlar heç zaman pis bir şeyi seçməzlər. Bu davranışın altında mütləq pozitiv bir niyyət yatır. Sizcə o öz davranışını qənaət edirəm kimi mənalandıra bilərmi? Bəs belə düşünən şəxs özünü pis hiss edə bilərmi? Əlbəttə yox. Pozitiv məna, pozitiv emosiyalarla müşahidə olunacaq və o belə davranmağa davam edəcək. Göründüyü kimi, eyni davranışı fərqli məna çərçivələrinə salmaq mümkündür. Həyatımız beləcə davam edir və biz fərqində olmadan düşünüb, hiss edib davranırıq. Sonra bu davranışlarımız bizə həyati nəticələr yaradır və biz bəzi hallarda bu nəticələrdən şikayətlənirik. Bu nəticələrin dolayısıyla yaşadığımız həyatın müəllifinin özümüz olduğunu fərq etmədən yaşayırıq. Bəs həyatımızı necə dəyişdirə bilərik? Bunu birlikdə öyrənəcəyik. Uğurlu saatda bugün öz uğur hekayəsini bizimlə bölüşəcək şəxs Azərbaycan Neft və Sənaye Universitetinin rektoru, texniki elmlər doktoru, professor Mustafa müəllim Babanlıdır. Xoş gəlmisiniz Mustafa müəllim. Çox sağ olun, xoş gəlmisiniz. Həyatınızı
elmə və pedagoji fəaliyyətə sərf eləmişsiniz. Səhv eləmirəmsə 23 illik elmi, 18 illik pedagoji fəaliyyətiniz var. Belə bir həyat xəritəsi və uğur hekayəsi çəkmək, ümumiyyətlə bu cür həyat yolu keçmək sizin üçün necə bir hisslər bəxş elədi? Çətin olmadı ki? İstənilən yolun özünün çətinlikləri var sözsüz ki, əsas ilk illərdən, yəni şagird olan dövrdən, tələbə olan dövrdən özünü həyata kökləməkdir. Sözsüz ki, bu uğurun əsasında insanın ailəsi, nəsli durur və erkən yaşlarından insan biləndə, hiss eləyəndə ki, hansı bir ailəyə mənsubdur, hansı bir nəslə mənsubdur və onun digər insanlar kimi artıq hərəkətlərə yol verməyə də imkanları məhdudlaşır. Yəni, bir çərçivə içərisində hərəkət eləmək məcburiyyətində qalır. Bunun müsbət və mənfi tərəfləri var. Müsbət tərəfləri odur ki, sənin start vəziyyətin, ilkin vəziyyət digərlərindən fərqli olaraq daha uğurludur. Digərlərin nisbətən sən cəmi bir dəfə nəyisə oxuyanda onu dərk eləyirsən, mənimsəyirsən. Bəlkə də digər insanlar onu 3-4 dəfə oxuyandan sonra mənimsəyir. Çünki bu, genetik bir kodların üstündə qurulmuş bir bilikdir. İkinci bir tərəfdən, bəzi hallarda uşaqlar yol verdikləri səhvlərə sən yol verməli deyilsən. Çünki sənin arxanda böyük bir soyad durur və ona görə də bütün ölçü biçi vahidlərini gözləməlisən. Ancaq bunlar da sözsüz ki, həll edici deyil. Həll edici ümumi tərbiyənin alınıb hansı yerə getməkdən ötürü göstərilən fəaliyyətdir. O fəaliyyətin ilkin cücərtiləri sözsüz ki, orta məktəbdən başlayır, ilkin siniflərdən başlayır. Mən də bir ziyalı ailəsində, müəllim ailəsində dünyaya gəlmişəm. Baxmayaraq ki, mənim soyadımı bilən hər bir kəs bizim Qazax mahalından olduğumuzu zənn eləyir və düz də zənn eləyir. Ancaq mən hətta bu həyatda olmayanda mənim atam, anam göndərişlə Saatlı rayonuna göndəriliblər. Orada marifçiliyi qaldırmaqdan ötürü bilirsiniz ki, Qazax bölgəsindən fərqli olaraq Saatlı Sabirabad bizim rayonlarımız bir qədər gec, lənk marifçiliyə qədəm qoyublar. Ancaq bugün onu deyə bilməzsən. Bütün bölgələrimiz kimi Saatlı Sabirabad zonası da rayonları da çox yaxşı inkişaf edib. Ancaq o dönəmdə əsasən həmin rayonların pedagogları, müəllimləri şimal-qərb rayonlarının yetişdirdiyi insanlar olublar. Bu da ki, təkcə o rayonların özünün yetişdirdiyi insanlarla bağlı deyil. O zamanlarda Qori seminariyasının Qazağa köçməsinlə bağlı yetişmiş insanlardan asılı olaraq ora gələn insanların fəaliyyəti nəticəsində formalaşıb. Mənim atam da, anam da həmin o Qori seminariyasının Qazaqda olan bölümünü bitirib və Saatlı rayonuna göndərişlə gəliblər. Və orada da bizim ailəmizin bütün övladları, biz 7 bacı qardaşıq, hamımız orada anadan olmuşuq. Ən böyükləri Məhəmməd Babanlıdır, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvüdür, kimyatçıdır. Ən kiçikləri də mənəm, texniki elmlər doktoru, professoram və bu insanlar öz həyat hekayəsini danışsalar, bəlkə daha zəngin olardı, nəinki mən həyat hekayəmi danışsam. Təxmin eləyirəm. Siz bu ənənəni davam elətdirmək istəyi içinizdə duymuşsunuz və bu ada layiq olmağa çalışmışsınız. Bu da sizdə həyatda yeni bir motivasiya olub. Bəlkə də elm dünyasına, pedagoji fəaliyyətə açılmağınızı təxmin eləyirəm ki, bir motivasiya olub, deyilmi? Yəni, tam şəkildə özünüz texniki mühəndis olaraq, yəni mexanik bildiyim qədərinə... Materialşünas mühəndis, metallar fizikası üzrə mütəxəssis. Mühəndis olaraq fəaliyyətə başlamışsınız və hal-hazırda universitet rektorusunuz. Böyük bir yol keçmişsiniz. Yəni bu yolda qarşılaşdığınız çətinliklər də olub, öyrənmə həvəsi, elmə bağlılıq. Çünki əgər bir istək keçicidirsə, insan onunla biraz məşğul olur və sonra buraxır. Yox, əgər qalıcı bir istəkdirsə, davamlı olaraq insan
bunu həyatına çevirir. Əvvəl öyrənmişsiniz, sonra öyrətmişsiniz, indi isə öyrətmə sisteminə rəhbərlik eləyirsiniz. Bu mərhələlərin hər birində fərqli bacarıqlar təkmilləşdirmişsiniz. Öyrənmə prosesində sizə lazım olan bacarıqlar belə izah edeyim ki, öyrətmə prosesində artıq müəyyən dərəcədə işə yaramaya bilər. Öyrətmə sistemini idarə edəndə isə əlavə başqa bacarıqlara ehtiyac yaranır, elə deyilmi? Tamam. Yəni, bunları necə bacardınız? Yəni, bu şəkildə belə bir zihni strategiyanı necə formalaşdıra bildiniz? Çox ətraflı, gözəl bir sualdır. Mən fizika riyaziyyat təmayüllü məktəbi qurtarmışam Bakı şəhərində. O dönemde mən də oranı qurtarmışam. Nə gözəl. o dönemde bizdə bir həmin məktəbdə bir aşılanmışdı ki, qıraqda gedib təhsil almaq daha gözəldir, daha layiqlidir. Bir də mən həmişə fikirləşirdim ki, bu təhsili qıraqda alanda bir himayəçilik məktəbindən çıxmış oluram. Mən fikirləşirdim ki, həmişə mənə elə familiyama görə hörmət olunur. Elə fikirləşirdim ki, həmişə elə bir ki, familiyam məni Azərbaycan miqyasında qara-qara izləyir və bu çərçivəni aşmaq istəyirdim. Mən istəyirdim ki, özüm doğrudan görüm nəyə nail ola bilərəm. Belə deyək də, qərib bir dünyada, qərib bir yerdə, qəribçilik bir məkanda özümü tapa bilərdim və özümü də əsas da Azərbaycanı, Azərbaycan tələbəsi orada təmsil edə bilərdim. Bu hissiyat sözsüz ki, o zaman Ulu Öndərin strateji planlarına uyğun seçilmiş SSRİ-nin ən aparıcı ali məktəblərində Azərbaycan gənclərinin təhsil alınmasından bağlı proqramın həyata keçirilməsinə üstə düşdü. Biz çox uğurlu imtihan verib və Kiyev şəhərinə mən Kiyev Politexnik Institutuna o dönəm ki, indi Ukrayna Milli Texniki Universitetinin metallar fizikası ixtisasına mühəndis fizik fakültəsinə daxil oldum və universitetdə əlaçı olmaq, fərqlənmə diplomundan bitirmək, ondan sonra orada qaldıq, orada aspirantura dövrünü keçdik. Hətta bir neçə il mən orada tədris də elədim, orada elmi işlər gördüm, elmlər namizədi oldum və Azərbaycana 95-ci ildə mən geri qayıtdım, öz biliyimi, bacarığımı Azərbaycanda sərf eləməkdən ötürü sözsüz burada yenə də belə deyək də böyüklərin ağsaqqalların da amili var. Çünki Azərbaycanlılar bilirsiniz də deyir ki, övladım hökman gəlməlidir, öz millətinə qulluq eləməlidir, öz belə deyək ailəsinə sadiq qalmalıdır. O məfhumlarda var. Üzr istəyirəm Mustafa, mən bir sual vermək istəyirəm burada. Buyurun. Maraq doğurdu mənim üçün. Yəni o zamanlar içinizdə bir yüksəlmə istəyi var idi mi? Elm sahəsində bəlli bir yerə gəlmək istəyi var idi mi? Hədəfiniz, məqsədiniz var idi mi? Yoxsa həyat yönləndirdi, sadəcə gəldiniz, bura çıxdınız? Çox sağ olun, bu çox önəmli bir sualdır. Mən uşaqlarımız da eşitsinlər, tələbələrimiz onu bilməkləri çox vacibdir. Mən orta məktəbdən artıq özümü qarşıma hədəf qoymuşdum ki, mən elmdə müəyyən uğura gəlib çatmaq istəyirəm. Ancaq sözsüz ki, kimsə məndən soruşsa ki, artıq orta məktəb mən metallar fizikası üzrə mütəxəssis olmaq istəyirəm, bu gülünc olardı. Sözsüz ki, orta məktəb şagirdi bilə bilməz ki, o metallar fizikası bölümündə təhsil almaq istəyir bu sahə. Sadəcə olaraq düzün sizə deyim, o zamanlar mən Dinamo Kiyev komandasını arada keçdiyi eləyirdim və fikirləşirdim ki, Kiyev şəhəri gözəldir və baxdım ki, orada belə bir ixtisas var, metallar fizikası və Azərbaycanın ora ixtisası göndərirlər hazırlanmaq üçün. Mən sənədlərimi ora vermək qərarına gəldim və sözsüz ki, bu yönümdə də mənim böyük qardaşımın da çox böyük rolu oldu ki, oranın seçimimdə heç bir belə deyək, maniyə ilə rast gəlmədim. Onun özü kimyatçıdır və sözsüz ki, o istəmirdi ki, mən də kimyatçı olum. İstəyirdi ki, əlavə başqa bir fərqli sahə olsun. Mən özüm də fikirləşirdim ki, metal, fizika, nəsə bu maraqlı bir şey olar. Özüm də fizika yönümlü təhsil almaq istəyirdim. Amma elm əsas olaraq prioritet idi sizin üçün. Bəli, orta məktəbdən artıq fundamental mən özüm üçün sırf elmə köklənmişdim. Nə olur olsun elmlə məşğul olacağım. Sizin dedikləriniz də mən Makedoniyalı İskəndərin bir sözün xatırladır. O həmişə eşitdiyimizə, yəni tarixi məlumatlara görə belə bir heyfsilənirmiş, təəssüf eləyirmiş ki, mənim atam Filip bütün dünyanı alacaq, mən alacaq bir yer tapa bilməyəcəm. Yəni bu şəkildə siz də deyirsiniz ki, mən hər yerə gedəndə fikirləşirdim, mənim familiyama görə hörmət eləməsinlər, mənim özümə görə hörmət eləsinlər, öz davranışlarıma görə bir şeylər eləyə bilim həyatda. Elə deyilmi? Bu müəyyən bir motiv oldu ki, gətirdi sizləri müəyyən bir nöqtəyə çıxarda bildi. Yaxşı, peşəkar bacarıqlarınız var hər birimizin. Bir də şəxsi keyfiyyətlərimiz var, Mustafa müəllim.
Bu insanlar peşəkar bacarıqları şəxsi keyfiyyətləri hesabına əldə edirlər. Dolayısıyla belə ifadə eləyək ki, öyrənməni öyrənmədən heç nə öyrənə bilmərik. Öyrənmə fərqli bir prosesdir. Yəni, öyrənmə bilikləri beynimizə yığmaqdırmı, yoxsa əzbərləməkdirmi? Öyrənmə anlayışı nədir? Bu barədə biraz açıqlama verərdir. Çünki biz bir zamanlar gündəlikdə aldığımız beşlər var idi. Bu günləri bir işə yaramır. Yəni, bir çox orta məktəblərdə və təhsil müəssisələrində insanlar qiymətlə motive edirlər. Təbii ki, qiymət təhsilin səviyyəsini ölçmək üçün bir şey Amma əsl hədəf qiymət deyil ki. Doğru deyil mi? Sizin dilinizdən bunları eşitmək fərqli bir zövq olardı. Çox sağ olun, minnətdaram bir daha bu suala görə. İlk öncə onu deyim ki, müxtəlif insanlara müxtəlif zaman kəsiyi lazımdır bilikləri almaq üçün. Məsələn, məşhur helikopterlərin yaradısı Sikorski, o da Kiyev Politexnik İnstitutunun məzunudur. Hətta məzunu deyil. O, müxtəlif yerlərdə təhsilini, o cümlədə də Parisdə bir il, sonra Sankt-Peterburqda yarım il alıb, sonra ana doğma vətəni elə bir Kiyevə qayıdır. Kiyevdə də bir il oxuyur, həmin o Kiyev Politexnik İnstitutunda və ondan sonra təhsilini dayandırır ki, mən artıq təhsilimi aldım, mən gedib öz ömür hekayəmi yazmağa qalxıram, mən uçaq düzəltmək istəyirəm. Gözəl. Və ondan sonra bu insan... Amerikaya miqrasiya həyatını yaşayır. Amerikada məşhur helikopterləri yaradır. Bax, bugündə də həmin o bir vintli helikopterlər Sikorskinin layihəsi üzrə bu dəqiqədə yaradılır. Həmin o Sikorskiyə ali təhsildə bircə il lazım olur. Baxmayaraq ki, o zamanlar həmin ali məktəb 5 illik ali məktəbi idi mühəndis baxımından. Həmin Sikorskinin hekayətini bir neçə nəfərə də davam etdirə bilərik. Sergey Karalyovu həmin o Kiyev Politexnik İnstitutunda ikinci kursda oxuyarkən yaxşı oxumadığına görə universitetdən azad ediblər. Ancaq universitetin qarşısında, həmin o Kiyev Politexnik İnstitutunun universitetin qarşısında onun barelifi var və altına yazıblar ki, Karalyov, Sergey Pavlovich Karalyov filan vaxtdan filan vaxta cəmi 2 il bu universitetdə oxuyub. Da soruşan yoxdur ki, Sergey Karalyov niyə görə bu universitetdə bilgilərini sona qədər çatdıra bilməyib və sonra da Sergey Karalyov konstruktor olub və dahi bir insan olub bizim O zaman da mənsub olduğumuz Sovetlər Birliyində raket texnikasının yaradıcılarından biri olub. Kosmik tədqiqatların banilərindən biri olub. Daha bir misal çəkmək olar. Ancaq bu misalların da məzği, mənası ondadır ki, o bilik toplamaq biraz fərdi məsələdir. İnsan özü bilməlidir ki, nə vaxt dayanıb, nə ilə məşğul olmalıdır. Alim üçün isə yarandığı gündən sonuncu gününə qədər oxumaq, öz biliklərini artırmaq mütləqdir. Ancaq universitet müəlliminə iki qat mütləqdir. Universitet müəlliminin funksiyası digər müəllimlərin funksiyasından ağırdır. Bilirsiniz, niyə? Çünki universitet təhsili digər təhsillərdən ondan fərqlənir ki, o təhsil innovativ, müasir elmlərə sökənmiş təhsildir. Ancaq O təhsili verə bilməyəndə, artıq biliklərin yenilənməsinə imkan olmayanda həmin insan baxmayaraq, hətta professordur, onu kolleclərə qaytarmaq lazımdır. Çünki onlar kollecdə dərs deməlidirlər. Əgər insan öz aldığı biliklərini ancaq diplomun alınmasına sərf eləyirsə və ondan sonra dayanırsa, o insandan bizim gələcəyimizi yetişdirən olmaz. Ona görə də universitetlərin üzərinə çox böyük məsuliyyət düşür. Dövr dəyişir, zaman dəyişir. Biz öyrənmə prosesinin içərisində daim varıq. Ancaq dünənki qaydalarla deyil, dəyişən dünyanın qaydaları ilə öyrənməliyik. Təhsil sistemimizi onun üzərində qurmalıyıq, deyir Mustafa müəllim. Alqışlarınızı rica edək. Bu səhnəni gənc aktyorlarımızın ixtiyarına buraxaq, kiçik bir səhnəciyimizə tamaşa eləyək, sonra söhbətimizə təkrar davam eləyərik. Əməliyyətlə. Oğlum, harada qaldın? 2 saatə hazırlaşırsan elə bir. Yatırsan ayaq üstə. Qışqırın aşağı üstünə, Məmməd. Görürsən, hazırlaşır da, başa düş də. Öküz boyda deyə bu uşaq. Ay, kişi, bəsdir də. Məni danışdırma da, bəsdir. Bir qram da atasını oxşama deyə bu. 100% çəkibsiz tərəflərə dayısını oxşamış. Düz deyirsən, bala, düz deyirsən. Bəsdir də sənlə. Bu xoşbəxt günümüzdə mənə söz atmaqla əlinə nə keçəcək?
Həm də ayana, mənimkilər göz qabağındadır. Hamısı böyük içi yeri bilən adamlardır. Ne oldu Ayşe? Yaxşı ya. Yaraşıq deyə oğlum, yaraşıq. Maşallah oğlum olsun. 100.000 dəfə maşallah. Gözləyməsi. 100 dəfə demişəm, pürməyin də. Kongresmen kim oğlu deyil mənim nəvəm. Gəlib görün nənənin əlini. Xoşbəxt ol babam. Sağ ol aynen. Xoşbəxt ol. Axır ki gəlib çıxdın da. Bax, raket kimi oğlan olmuşsan, kopya cavanlığımdır. Ay, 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 mənim qızım böyüyüb, ailə həyatı qurub. Sən körpəliyin, şıltağlığın heç gözümün qabağından getmir. Bəsdir, dayana, qəsdən məni utandırmaq istəyirsən, onsuz da çox həyəcanlıyam. Ay, xanım, hələ tələsirsiniz? Hələ oğlan oğrudur, doğrudur bilmirik. Ay, ata, bəsdir sən Allah, nə oğrusu? Ay, onu bir dilləndərsən də. Ay, kişi, bir sakit dur da, qızımın psixologiyasını pozma. Bunun hamısının günahkarı sənsən. Ay ana, sən bilmirsəni. Bu uşaqlar bir-birlərini internetdə görüblər. Heç indiyənə kimi üz-üzə də gəlməyiblər. Bizim bu oğlumuz Rəşad. Dirəşdi ki, istəyirəm, istəyirəm. Biz də da neyinə etdi, oğlumuz istəyirsə, keçə bilmədik də. Həm də baxmadı, ay ana, zamanı uşaqları da axı. Pahat ondan, belə qız almaq olar. Ay, sizin qadağız alım. Mən nə dedim ki? Mən deyirəm, oğlan oğrudur, doğrudur bilmirik. Yalancıdır, yalancının kubudur, laf elə kvadratıdır. Ay, ata, sən ala bəstə, nə oğrusu? Ay, ana, bir dinlən də. Arif, dinməz dur. Xeyrisi nədirsə, inşallah o da olacaq. Yaxşı, yaxşı, sustum. Allahdan xeyirlisi. Telefona? Nə axtarsan, oğlan? Telefona mı? Aləmi niyə qatırsan bir-birinə? Telefona mı? Sol, nə olur? Telefonum yoxdur. Bala, nə olur? Haradadır telefon? Ay, Allah, nə işə düşdü? Gəl, nənənin telefonundan zənglə. Aynənə. O telefondur. O 1G telefondur. Ondan ancaq Tetris oynamaq olur. Bizdə 3G lazımdır. 3G telefon. Günah məndədir ki, sənə telefon verirəm. Nənə, bax. Allah, aləmi vurmayın bir-birinə. Allah, sən gələ götür. Tanımıram, bu kimdir? Alo. Mənəm, Can. Can, hansı Can? Aa, Rəşad, sənsən? Atamın telefonuna zəng eləyirəm. Onun da megapiksel azdır. Yaxşı, aç. Neyini ya indi? Telefonları indi atalarımıza verə. Adət ənənəmiz var axı. Neyini sən? Ata. Ata. Ata, sənə danışmaq istəyirəm. Salam, Arif müəllim. Necəsiniz? Yaxşısınız inşallah. Xoş gördük, Məhməd müəllim. Məhməd müəllim, ailənizin digər üzvlərini görə bilərik. Əlbəttə, müəllim. Bu yoldaşım Mədinə, bu da anam Aybikə. Gəlin söhbətə daha çox uzatmadan mətləbə keçək. Biz xeyirli bir iş üçün sizinlə danışmaq istədik. Deməli, uşaqlar bir-birlərini görüb, Facebookda dostluqlarını qəbul ediblər. Sonra qarşılıqlı dürtləşiblər. Sonra da webkamda söhbət ediblər. Bəli. Bilmirəm, valla, oğlan elə demişdi. Webkam nədir oğlum? Ata, videonda söhbət edirsən, bir-birindən söhbət edirsən. Hə, videoda bir-birilərindən söhbət edirlər. Bunu bayaqdan denəndə, kamerayla görüşüb söhbət ediblər. Yəni, bir-birilərindən əvvəlcədən dürtüb, sonra da görüb bəyəniblər. Məllim, əgər siz də münasib bilirsinizsə, adət ənənəmizə uyğun olaraq, qızımız Samirəni, oğlumuz Rəşada almaq istəyirik. Verdim, getdi məllim. Allah bir yasırda qocasın. Qocalmaq istəməzlər də, əməliyyat zad elətdirərlər. Daha arasını özləyə bilər. Deyirəm, qızımız kameranın önündə gözəlcə bir dönsəydi, biz də ailəlikcə onu görsəydik. Hə, başa düşdüm. Atasından nöqtə.com deyirsiniz yəni. Samirə. Nə ol, vay oğlum. Bu xəbəri dərhal profilimizə paylaşmalıyıq. Dərhal. Rəşad. Mən də filmizə ailə statusunu dəyişəcəm. Dəyişin, texnoloji nişanlı qoyun. Texnologiyaların dəyişməsini çox xüsusilə vurguladınız.
çox aktual bir məqama toxundunuz. Həqiqətən də bəzən elə bir dövrə gəldiyimizi zənn eləyirik ki, elm və texnologiyalar həndəsi silsilə ilə, bizim inkişafımız isə ədədi silsilə ilə getdiyimizi zənn eləyirik. Bu nə qədər doğrudur, nə qədər doğru deyil. Ancaq bu günləri inkişaf eləyən kütləvi elmi tərəqqi ilə ayaqlaşmaq məcburiyyətindəyik. İstər iş dünyasında, biznes dünyasında insanlar və şirkətlər yeni innovasiyalar ortaya çıxarda bilməzlərsə, bazar iqtisadiyyatında sağ qalma ehtimalları sıfırlanar və yaxud da ki, universitetdən məzun olmuş bir şəxs əgər öz üzərində davamlı şəkildə çalışmarsa, fasiləsiz olaraq özünü inkişaf elətdirmərsə, iş dünyasında, əmək bazarında rəqabətdə uduza bilər. Elə deyilmi? Yəni, bu halda öyrənmə bizim davamlı və fasiləsiz içində olduğumuz bir proses kimi şərtləndirə bilərik. Və hal-hazırda bəlkə də elə sahələr var ki, orada birinci kursda insanlara, tələbələrə öyrədilən texnologiyalar dördüncü kursa çatanda artıq köhnəlmiş olur və bu insanlar yeni texnologiyalar öyrənmək məcburiyyətində qalırlar. O zaman insanın içərisində bir öyrənmə istəyi olmalıdırmı? Yəni, bu dünya ilə ayaqlaşmaq üçün, uğur qazanmaq üçün, yəni, bəlli bir yerə gəlib çatmaq üçün hansı şəxsi keyfiyyətlər olmalıdır? Sizin misalınızda götürək, yaxşı bir alim olmaq üçün hansı şəxsi keyfiyyətlərin olması lazımdır? Bu xüsusiyyətləri yəqin ki, digər sahələrə də aid eləmək olar. Çünki şəxsi keyfiyyətlər insanın olduğu sahəsindən asılı olmayaraq onu ucaldacaq, yüksəldəcək, deyilmi Mustafa Məhəmmədli? Hansı şəxsi keyfiyyətlər uğur üçün vacibdir və bunları siz belə hesab edirsiniz ki, olmazsa olmaz dediyiniz xüsusiyyətlərdir. Bilirsiniz, birinci növbədə istənilən fərd istəyir alim olsun, istəyir digər peşə sahibi olsun, istəyir pedagog olsun, bəli, öz peşəsini sevməlidir. Öz peşəsini sevib ona elə yanaşmalıdır ki, fərdi qaydada, öz milləti üçün, öz xalqı üçün yararlı bir insan olsun. Yenə də qayıdırıq Azərbaycançılığa. Yəni, sizin bir dəyəriniz olmalıdır. Nədən ötürü bu çabaları göstərirsiniz? Və məlum bir resept də yoxdur, bir həb də yoxdur ki, onu qəbul eləyəsin, o biliklərə yerlənəsin, siz deyə biliklərə yerlənəsiniz. Ona görə, hər bir insan fərdi qaydada özü həyatda nəyə nail olmaq istədiyini özü üçün qarşına məqsəd kimi qoymalıdır. Öz yolunu tapmalı. Öz yolunu tapmalıdır. Öz fərdi yolunu tapmalıdır. Və uğur özünə gələcək. Ancaq siz uğur üçün çalışmamalısınız. Uğur sizin arxanızca gəlməlidir. Bugün heç kim soruşmur ki, Amerika nə istehsal edir? Amerika bilik istehsal edir. Bugün Amerika bilik istehsal edir. Yəni, Amerikanın əsas iqtisadiyyatı haradasa bəlkə 60-70% biliyin istehsalına yönəlib. Gözə görünməz bir istehsaldır. Və bu elə bir istehsaldır ki, məsələn, Amerika deyək, bir proqram təminatı istehsal edir və onu ekspertlərdən keçirdir. Əgər o ifrat gözəl bir proqramdırsa, onu heç kimə satmır. Öz üçün, öz milləti üçün saxlayır. Əgər yox, onu bugün ictimailəşdirib, başqa ölkələrə satıb pul qazana bilirsə, onu çox rahatçılıqla ictimailəşdirir və ondan milyardlar qazanır. Yaponiya başqa bir yol tutub. Yaponlar isə texnologiyalar istehsal edir. Yaponlar elmdən azca olsa qıraqda durub, texnoloji mühiti Yaponiya dövlətinə aşıladılar. Və bu günləri baxsanız, top 100 universitetə dünyanın, oranın 80-85% Amerikan universitetləridir. 80-85%. Orada Yapon universitetləri olar 2-3-5. Bəli. Çünki onlar biliyə yox, çalışırlar, texnologiyalar üstünlük versinlər. İnnovasiyalar ortaya çıxarsınlar. Biz də öz yolumuzu tapmalıyıq. Əsasən də kiçik dövlətlər, müstəqilliyinin 25-ci ilini yaşayan bir dövlət kimi bizim uğurlarımız inanılmazdı. Bugünkü bizim gəncliyimiz indikindən bir tərtib artıq uğurlar qazanacaq. Çünki bugünkü təhsilin resepti Avropa məkanına inteqrasiya götürülür. Bax, Mustafa müəllim, üzrü hesab edeyim, sözünüzü burada kəsmək məcburiyyətində qaldım. Bizim böyüklərimiz söhbət eləyirlər ki, bir zamanlar insanlar oxumaq istəyəndə məktəb çatışmırdı. Yəni, qonşu məktəblərdə də, qonşu
kentlerin məktəbləri də olmurdu. Bəzən 8 illik olurdu, heç 10 illik təhsil də vermirdi. Uzaq məktəblərə bəzən olurdu ki, kilometrlərlə yolu piyada gedirdilər, gəlirdilər. Asfalt yox, palçıq, hava şəraiti nə cür olur olsun, evdə yazı imkanları yox idi. Amma bu günləri dövlətimiz çox gözəl imkanlar yaradı. Siz sadaladığınız kimi təhsil imkanları artıq dünya standartları səviyyəsinə yüksəlir və yüksəlməkdədir. Bir çox texnoparklar yaradılır, tələbələrə, gənclərə şərait yaradılır, internet əlinin altında maddi, mənəvi resurslar istədiyimiz qədərdir. Sadəcə, bəzən belə bir, bəlkə də siz də eşidirsiniz, eşitdiyimi deyirəm, əlimdə bir statistik məlumat olmadığı üçün dəqiq deyə bilmərəm, təhsilə biraz marağın azalması ilə bağlı söhbətlər deyirlər. Yəni, insanlar, fərdlər olaraq daha çox əyləncəyə müasir gənclər, asan qazanç yollarını... Yoxrazlaşmayacaq bu şeylərdir. Belə bir danışıqlar var, bə, əlimdə bir məlumat olmadığı mən üçün... Mən tam əksini fikirləşirəm. Siz necə düşünürsünüz? Təbii ki... Bu, mən... İlkin variantda, ilkin sizin başladığınız mövzunu davam etdirmək istəyirəm. Mənim yadıma gəlir, anam, mən uşaq olanda biz hansısa bir kağızı koruyanda, ona rəsim çəkəndə bir şey eləyəndə, mən uşaq olanda həmişə deyirdi ki, kağıza fikri ifadə eləmək lazımdır. Kağızı belə deyək də çırıb atmaq olmaz. Biz deyir, uşaq olanda bir ağartının dalından, bəlkə də olurdu 10 metr, 20 metr yürürdük ki, o kağızı birdən ağ olar, onun üstündə götürək yazımızı yazaq. Ancaq indiki, bizim indiki dünyamızda bunu bizim cavanlarımıza desən, onlar hamısı buna gülməli bir hekayə kimi baxa bilərlər. Bəli. Ancaq bugünkü reallığımız nədir? Bugünkü Azərbaycanımızda yaradıcı insan üçün, istənilən təbəqənin insanı üçün bütün şəraitlər var. Bugün Azərbaycanda təhsilə olan şərait, imkan dünyanın handa bir dövlətində yoxdur. Bizim ölkənin cavanları üçün yaradılmış şərait dünyanın heç bir ölkəsinin cavanlarına yaradılmayıb. Yalnız sən özün götürməlisən, nə istədiyini bilməlisən. İnsan biləndə ki, o nə istəyir? Müəllimə də, ölkəsinə də onu ona vermək rahatdır. Ancaq biz bilməyəndə ki, biz nə istəyirik? Onu vermək, tapıb ona vermək çox çətindir. Mən indi də tələbələrlə daim ünsiyyətdə oluram, özüm də tədris aparıram, mühazirə deyirəm. Orada ən çox aşıladığım tələbələrimizə budur ki, uşaqlar, siz özünüz biliyi qazanmalısınız. Siz bilik uğrunda mübarizə aparmalısınız. Düzdür, fərdi qaydada biliyi mənimsəmək mümkündür. Bir insan, siz bəyək dediyiniz kimi, 10 dəfə oxuyur bir şeyi mənimsəyir, bir dəfə insan isə gözünü gəzdirməklə bunu mənimsəyir. Çünki insanın genetik imkanları da müxtəlifdir. Mən onu universitet illərində hiss elədim ki, tələbələr çox əziyyət çəkirdilər başqaları, hətta başqa millətin nümayəndələri də. Mənə bu bir dəfə oxumaqla kifayət edirdi ki, mən müəyyən bir məsələlərlə bağlı öz fikrimi söyləyə bilim. Ancaq digərləri onu əsasən də bu belə deyək, tətbiqi fənlərdə, təbiət elmlərində çox özünü göstərir, fundamental biliklərlə bağlı. Bizim millətin genofonu, genetik kodları çox yüksəkdir, çox dəyərlidir. Ona görə də bizim insanların biliyi qazanmaq imkanları genetik cəhətdən də çox rahatdır. Bizim insanlar təhsilə çox meyillidirlər. İnsan nə istədiyini bilməlidir və elmi sevməlidir. Və istədiyini sevməlidir, bir dəyəri olmalıdır, nəyi niyə elədiyini bilməlidir, deyir Profesor Mustafa Babanla. Təşəkkür edirəm, alqışlarınızı rica edirəm. Bu yerdə kiçik bir sorğumuz var, ona da tamaşa eləyək, sonra söhbətimizə davam eləyərik. İnsan olmaq lazımdır, pul hər şey həll eləmir. Əsar insanın özü insanlığıdır. Çoxlu pul qazanmaq üçün mənə də gəlir ki, geri ciddi adam olasan. Soyuqqanlı olaram, o qədər də mənə təsir eləməz. Əlbəttə, çalışqan olmaq lazımdır. Əlbəttə, işgüzar adam olmaq lazımdır. Biraz mülayim, biraz sərt, biraz ağıllı. Heç nə saf, təmiz, nə çox saf olmayasan bu zamanda, nə də çox yalancı olmayasan, orta. Mən o ümidi gözləmirəm. Özüm-özümə ümid bağlayıram. Bilmirəm, çətin sualdır. Nə olursa, işin xeyrini olur. Gənclərin reaksiyası biraz emosional olur.
Ancak biz yaşlılar uzun vaxt geçir, elə bil ki buna sakit baxırıq. Deyirik ki, belə alındı da, neyini bilərik? Əlbəttə ki, pis olur. Çünkü istediğin bir şey alınmırsa, necə olur deriniz? Normal. Neyini bilərik? Həyatda çox şey olur. Həvəsin düşməyəsən. Ancaq qabağa, qarşıya, yönəlməyə, irəlləməyə baxasan. Mustafa müəllim, bayaqları çox önəmli və insanların diqqət mərkəzində olan bir məsələyə toxundunuz. Dediniz ki, yoldaşlar var idi, oxuyurdular, dəfələrlə çalışırdılar üzərində, yadda saxlaya bilmirdilər. Təbii ki, öyrənmənin əsasında dayanan şeylərdən biri diqqətdir, yaddaşdır, motivasiyadır və istəkdir. Bu dörd dənəni mən əsas götürürəm və digər strategiyalar var bu düşüncəmizlə və sinir sistemimizin işləməzliyi ilə bağlıdır. Siz isə bir dəfə oxumaqla tam şəkildə yadda saxlaya bilirdiniz. Və bu dəqiqənin özündə də öyrənmə prosesi davam edir təbii ki. Belə təxmin eləyir. Siz bunu necə edirsiniz ki, sürətlə öyrənə bilirsiniz? İnsan var, saatlarla əyləşir, istəyir öyrənmək. Deyim ki, öyrənmə istəyi yoxdur, yox. Onun bədəninə baxanda stresdən hiss eləyirsən ki, öyrənmə istəyir, alınmır deyə stresə düşür. Çünki bacarıqlarla hədəflər üst-üstə gəlməyəndə insanda stres o zaman yaranır adətən. Bəs siz bunu rahatlıqla necə eləyə bilirdiniz? Necə olurdu ki, daha tez öyrənə bilirdiniz? Düzün isə deyim ki, bu çox gözəl bir sualdır. Bu da biraz fərdi məsələdir. Yenə dediyim kimi, bunun ən əsas kökündə insanın genetik göstəriciləri durur. Yəni, bu genetika ilə bağlıdır. Yəni, sizin əvvəlki nəsildən olan insanlarınız bu stildə yaşayıblarsa və belə deyək də, bu insanlar elmə, təhsilə köklənmiş insanlardırsa, sən də elə uşaq vaxtından kitaba meyillisənsə və sən bir şeyi öyrənməkdən ötürü fikrini cəmləşdirə bilirsən, o məsələyi köklənə bilirsən. Bu çox önəmli bir məsələdir. Məsəl üçün, sizə bir misal çəkim. Bəli. Biz çox uşaq yaşlarından Kiyevə düşdük, bir müstəqil mühit, ata-ana yanımızda yoxdur, gözəl bir diyar, azadlıq. O zamanlar götürsək diskotekalar. Çox gözəl. Aha. Cavan Azərbaycanlı uşaqları və dərsə köklənmək. Beyin qarışır da, istər istəməz. Kitabı oxuyanda, əgər beyninlə diskotekaya getmək düşürsə, o kitabı heç oxumaq, qalxmanla. Və o cür də oldu. İndi mənə dinləyən, bəlkə də Kiyevdə bir tərbiyə yoldaşlarım olanlar onu anlayacaqlar mən dediyimi. Orada o vaxt bizim universitetin yanında bir Puşkin adına park var idi. Hər axşam orada diskotekalar qurulurdu. Mən orada bir dəfə də olmamışım. Ancaq bizim Azərbaycanlı uşaqlar o diskotekanı açırdılar da bağlayırdılar. Və onların bu günlərim harda olduqlarından mənim xəbərim yoxdur. Ancaq o zamanında Mustafa Babanlı da onun kimi İnjinerin Fizika Fakültətin, yəni Mühəndis Fizika Fakültəsinin Metallar Fizikası ixtisasında oxuyan Azərbaycanlı tələbələr də dizini qatlayıb elm, bilik öyrənirdi. Və onun bəhrəsini bu günlərim biz görürük. Həmin ixtisası bitirənlərdən bir neçə fər elmlər doktoru, bir neçə fər elmlər namizədi və Azərbaycanımıza qulluq eləyir. Qıraqda o yaşayan, bax bu dəqiqə hal-hazırda Almaniyanın professoru var, Məsumov Maksud. O da metallar fizika üzrə mütəxəssisdir. Braunschweig şəhərində yaşayır, gözəl bir alimdir, şöbə müdürüdür, böyük bir müəssisəyə rəhbərlik eləyir. O da metallar fizikası ixtisasını bitirib və çox uğurlu bir tale yaşayıb. O da köklənmək nəticəsidir. Bir də, yenə də deyirəm, genetik kodlar üstündə qurulmuş uğur. Bütün bunların hamısı da iş qabiliyyətindən tamamlanır. Bu, Mustafa müəllim, bir məqamı mən burada vurgulayıram ki, siz deyirsiniz genetik kodlar üzərində qurulub. Mən hesab edirəm ki, bu daha çox modelləmədir. Tamam. Nəyə görə modelləmədir? Çünki insan olaraq hər birimizin sinir sistemi var və beynimizin həcmi eynidir. Sadəcə sizin olduğunuz mühitdə elə insanlar olub ki, siz onların model almışsınız. Tamam. Model aldığınız üçün diqqət cəmləmə, elmə verilən dəyər, tamam, belə anlayışlar ki, var idi. Baxın, deyirsiniz ki, Puşkin adının parka digərləri gedirdilər, mən getmirdim. İnsan onun üçün nə dəyərlidirsə, tamam, o yöndə hərəkət eləyir. Tamam, əgər elm sizin üçün
diskotekadan daha dəyərli olmasaydı, sizi heç nəylə elmin üstündə saxlamaq mümkün olmazdı. Gedəcəydiniz diskoteka. Tamamilə düzdür. İnsan bir şeyə dəyər verirsə, həyatına yön verir deməkdir. Bayaqları çox gözəl bir misal da çəkdiniz. Təbii ki, öyrənməklə bağlı. İndi Steve Jobs'ın, Microsoft'ın yaradıcısı, Bill Gates'dir. Harvard'a girdiler, çıxdılar, attılar. Yani bu yanlış mesaj vermeyek. Yani bunu demek, buradan böyle bir anlayış ortaya çıxır ki, bu insanlar onu atsalar da öğrenmeni dayandırmadılar. Öğrenmeni dayandırmadılar. Tamam. Önemli olan öğrenmedir. Təhsil müəssisələri. Ne istediğini bilməlisən. Bəli, nə istediğini. Universitet nə üçün yaradılıb ki? Universitet, universitet olması xatirinə yaradılmayıb ki? Xeyir. Öyrənmə üçün yaradılıb. Tam məqsəd. Yaratmaq üçün. Yəni, əgər sən öyrənməni başqa bir yerdə eləyə bilirsənsə, heç bir problem yoxdur. Tamam, elə düzdür. Öyrənmə tamamen gözəl bir gedən bir şeydir. Hal-hazırda universitetinizdə artıq rektor olaraq fəaliyyətinizə başlamağınızın 6 ay tamam oldu mu? Olub. Aha, bu müddətdə də universitetdə müəyyən nəticələr də əldə eləmişsiniz. Yəni, gənclərə yönərik fərdi inkişaf, uğur və kariyera imkanlarının yaxşılaşdırılması yönündə necə bir şərait yaradırsınız? Hansı layihələr həyata keçirdə bilirsiniz? Çox sağ olun. Mənim üçün çox maraqlıdır. Çox sağ olun. Bizim tələbələrimiz indi hazırda yəqin ki, bizi izləyirlər. Bu dediyim məsələlərin hamısı onlardan ötürü çox aydın məsələlərdir. Ancaq istəyərdim ki, digər televiziya tamaşaçılarımız da bunları bilsinlər ki, bu günləri Azərbaycan Dövlət Neft Sənaye Universitetində bir neçə uğurlu layihələrə start verilib. Bugün bizim universitetimizdə informasiya texnologiyaları üzrə 4 akademiyanın filialı fəaliyyət göstərir. O Cisco, Oracle, Microsoft, bir də AutoCAD akademiyalarıdır. Yəni tələbələr tədrisdən başqa özlərini tapmağa mühit tapıblar. Özlərini orada realizə eləyə bilirlər. Universiteti bitirəndə təkcə bir dənə diplomla bitirməyəcəklər. Onlar bir neçə sertifikatla da bitirəcəklər əlavə olaraq. Uğurlu layihələrimizdən də biri də məsələn startup layihələridir. Digər universitetlərdən fərqli olaraq Azərbaycanda bilirsiniz ki, bu layihələrə çox bir neçə universitetdə başlanıb. Bəli. Ancaq bizim universiteti biraz fərqli mövqedən çıxış elədi. Biz ilkin olaraq ekosistemin yaradılmasına qalxdıq. Ekosistemin əsasında, bazasında biz startup məktəbini yaratmağa qalxdıq. Yəni, tələbəmiz, magistrlarımız, doktorantlarımız sıfırdan, yəni biznes modelləri olmadan biznesləri necə qura bilərlər universitet çərçivəsində onları öyrətməyə qalxdıq. Bu istiqamətdə biz hazır modellərdən istifadə elədik. Bu günlərim, bilirsiniz, startuplar üzrə ən uğurlu modellər Amerika Birləşmiş Ştatlarında, bir də İsraildədir. İsraildən Igor Peyr adında uğurlu bir startuperi, professoru universitetimizə dəvət elədik. Gözəl. Və o artıq dekabr ayından biz seçim elədiyimiz tələbələrin, 200 neçə nəfər bizim tələbəmiz yazıldı həmin startup məktəbinə, o Igor Peyrin özünün iştirakından biz seçim elədik. Bunlardan 72 nəfəri seçildi, hal-hazırda 25 layihə üzərində çalışırlar. Bunlar heç vaxt heç kimin ağlına gəlməyən tələbələrimizin layihələridir. Və bu layihələrin o tələbələr tək özləri yox, müəllimlərlə, professorlarla bir yerdə işləməyə qalxdılar. Və bu müəssisələrin yaradılmasından sonra həmin o innovativ müəssisələrin tətbiqinə başlayacağıq. Onları artıq biz inkubatorlarda yerləşdirəcəyik. İnkubatorlarda onları biz qoruyacağıq. Onlardan gələn artıq ilkin gəlirlərdən sonra o müəssisələri texnoparklarımızda yerləşdirməyə çalışacağıq. Yəni bir uğurlu bir ekosistemi qurmağa çalışırıq. Biz o İlkin o rüşeyimləri qorumalıyıq ki, gələcək Azərbaycanın sənayeçiləri də yetişsin. Təkcə alimləri yetişdirməklə biz gələcəyə baxa bilmərik. Bu günlə biz sənayeçiləri yetişdirmək lazımdır. Bəli. Neft Azərbaycan iqtisadiyyatının şah damarıdır. Yəni, Azərbaycan Respublikasının hörmətli prezidenti İlham Əliyevin də gözəl bir sözü var. Neft bizim üçün məqsəd deyil, vasitədir. Yəni, biz neft kapitalını insan kapitalına çevirməliyik. Hal-hazırda universitetlərdə bu işlərin aparılması təqdirə layiqdir. O cümlədən də Neft və Sənaye Universitetində gənclərin yetişdirilməsi və müasir dövrə iqtisadiyyata zəmaniyə uyğun şəkildə biliklərlə
təkcə biliklərlə deyil, eyni zamanda bacarıqlarla təmin olunması və bundan ötürü təcrübə keçirilməsi və özlərini praktiki təcrübə iş prosesinin içərisində hiss eləmələri təqdirə layiq aldı. Alqışlayaq zəhmət olmasa. Mustafa müəllim, bütün insanlar həyatında müəyyən çətinliklərlə üzləşirlər. Yəni, bir mövqeyə gəlirlərsə, fərq eləməz universitet rektoru olsun, millət vəkili olsun, bacarıqlı bir biznesmen olsun, elm sahəsində fərqli titullar almış şəxs olsun, uğur uğurdur. Və bu yola, bu mövqeyə gəlib çıxana qədər qarşısında müxtəlif əngəllər olur, çətinliklər olur, bütün insanın həyatında olur. Mən əsas maraqlandıran şey odur ki, o məqamda nə hiss elədiniz, necə düşündünüz və o anda necə bir hərəkət elədiniz? Sadəcə, məni və tamaşaçılarımızı maraqlandıran xüsusi bir məqam buradadır ki, o anda hansı reaksiyaları verib, hansı şəkildə düşüncə prosesinin içərisinə girib, necə addımlar atırsınız? Çox sağ olun. Bu, yadıma bir məsələni saldınız. Mən universiteti bitirəndən sonra mənə çox israrla Kiyevdə qalmağı təklif elədilər, ancaq mən israrla vətənimə dönməyə qərar verdim və 89-cu ildə qayıtdım. 6 illik təhsilimi başa vurdum, qayıtdım və qayıdıb gələndən sonra heç cür özümü Azərbaycanda tapa bilmədim. O dönəmdə və məcbur olub yenidən Kiyevə qayıtdım. Bax, o dönəmdə mənim ən siz dediyiniz formada əsas işim həvəsdən düşməmək idi. Öz, belə deyək, məqsədimə israrla nail olmaq istəri idi. Gözəl. Birinci növbədə mənim qarşımda məqsəd dururdu ki, elmə yiyələnməliyəm. Öz sahəm üzrə mənim çox böyük arzum idi ki, Azərbaycanın bir nömrəli mütəxəssisi olum. Və o mənə yenidən Kiyevə qaytardı. Mənim elmi rəhbərim o dönəmdə elə bir uğursuz yol qədəsinə düşmüşdü və mən onun aspiranturasına, onun rəhbərinin aspiranturaya daxil olmalıydım. Və elə oldu ki, o mənə məktub yazdı ki, bəs mən bu illərim sizi götürə bilmirəm, mən xəstəxanadayım. Siz Moskvada Esterin familiyasında, İmanolu İsakoviç Esterin familiyasında bir alim var, bizim sahib üzrə mütəxəssisdir, onunla bir görüşün, söhbət eləyin. Mən Moskvaya getmədim, həmin insana, o vaxt mesaj yox idi, o vaxt ancaq məktubla müraciət elədim ki, mən 2 ildə, 3 ildə Labadyuk Valentin Andreyeviç familiyasında bir Elmlər Akademiyasının müxbir üzvü, Ukrayna Elmlər Akademiyasının Metallar Fizikası İnstitutunda o vaxtı elmlər doktoru profesor, onu gözlədim və dediyim kimi, Azərbaycana qayıtdım həmin o Valentin Andreyeviç sağalandan sonra biz ondan işbirliyimizi davam elətdirdik və uğuru da o məqsəd yönlü olmaqda gördüm. Yəni, həvəsdən düşməməliyəm, istəyimə doğru getməliyəm, hissə qapılmamalıyəm və bunları, motivə olmalıyəm, bunları özünüzdə dediniz və bu belə bir düşüncə tərzinin içərisində girməklə və nəticələrinizi də istədiyiniz yöndə, yəni yaxşı bir yöndə şəkilləndirdiniz. Təşəkkür eləyirəm, alqışlarınızı bir daha rica edirəm. Profesora sualı olan var mı? Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin 2-ci kurs tələbəsi Əsədov Elnur. Mustafa Babanlı profesora belə bir sualımız var idi. Həyatda hər bir insanın çatmaq istədiyi bir hədəf nöqtələri olur. Sizcə hər hansı bir uğur həddi varmı ki, ondan sonra uğuru qazanmağa belə ehtiyac olmasın, qazancınızı dayandırasınız, uğurunuzu dayandırasınız ki, artıq bəsdir mənim üçün. Bəs sizin həyatınızda və yaxud da bu elm sahəsində çatdığınız uğurlar sizi qane eləyirmi, yoxsa yeni nailiyyətlər əldə etmək üçün çalışırsınız? Çox sağ olun suala görə. Hörmətli tələbələrimiz, əziz tələbələrimiz bilsinlər ki, gözəl bir sual verdi. Çox gözəl sualdır. Yarandığı gündən insan son gününə qədər öyrənməyə çalışmalıdır. İstəyir alim olsun, istəyir yenə başqa digər peşə sahibləri olsun. Artıma və nailiyyətə gedən yol yumşaq olmur. Ancaq onun da sonu yoxdur. Yəni, qeyri-məhduddur.
Bəli, bəli, bəli. Onun başlanğıcı var, sənin həyata gəldiyin dövrdür. Ancaq onun sonu sənin həyatdan getdiyin dövr olmalıdır. Əgər bu formula ilə razılaşırsansa, sən uğurlu bir həyat yaşaya bilərsən, uğurlu bir həyat hekayəsi yaşaya bilərsən. Əgər qazandığın hər hansı bir titulla, qazandığın hər hansı bir uğurla məhdudlaşsan və fikirləşsən ki, artıq kifayətdir, mən bunu artıq qazanmışam və bunun dividendləri ilə yaşamalıyam, həmin gün sənin sonun deməkdir. Mənim fikrimdə, mənim fəlsəfəmdə bu cürdür. İnsan son gününə qədər çalışmalıdır. İnsan həyatı boyu daha yaxşılara can atmalıdır, irəliləməlidir və yüksəlməyi istəməlidir və son nəfəsinə qədər öyrənməlidir, inkişaf eləməlidir. Təşəkkür edirəm. Buyurun. Sənaye Üniversitesinin 4. kurs tələbəsi Abbas Sadə Abbas. Hörmətli rektor, biz bildiyimiz kimi siz uzun müddət Kiyevdə yaşamışsınız və orada təhsilinizi almışsınız. Sualım elə bunun üzərindədir ki, sizə görə Mustafa müəllim, uğur qazanmağının məkanı olur, olurmu, yoxsa bu şərdi, fərdi keyfiyyətlər və bacarıqlar üstündədir mi? Çox gözəl sualla verir uşaqlar. Bilirsiniz, mən belə tələbələrimizdən həmişə fəxr eləmişəm, yenə də fəxr eləyirəm ki, Azərbaycan Dövlət Neft Sənaye Universitetində doğrudan bu cür tələbələri var. Tələbələrimiz bilməlidirlər ki, məkan son məqsədə çatmaqdan ötürü nə bariyer rolunu oynaya bilməz, nə də ki, katalizator rolunu oynaya bilməz. Sadəcə olaraq mühit yaranır, o mühit sizin inkişafınıza kömək eləyə bilər. O vaxtı o Valentin Andreyeviç ilə biz görüşə bilmədik. Sonra biz onun mən onun yanına düşəndə mən elə bir şöbəyə düşdüm ki, o şöbə dünyada forma yaddaşlı ərintilərlə məşğul olan ən aparıcı alimlərin cəmləşdiyi bir şöbə oldu. Yəni o şöbədə o işləri qoymaqla mən dissertasiya işimi başqalarından fərqli olaraq 2 il 4 aya yerinə yetirdim. İnsan fəaliyyət göstərirsə, insan çalışırsa, onun uğuru necər adlandırırsınız, adlandırın. Allahdan mı, yaradandan mı kömək, dəstək gəlir. Əsas odur, siz çalışasınız. İnsanda istək olduqdan sonra mühiti yaradır. Mühit yaranarsa, istək yoxdursa, mühitin heç bir faydası yoxdur, deyir hörmətli professor. Başqa sualı olan var mı? Buyurun. Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin 1-ci kurs tələbəsi Əliyev Nər. Mən maraqlıdır ki, sizin hər bir insanın qarşısında qoyduğu bir idealı olur, çalışır ki, onu oxşasın, onun kimi hərəkət etsin. Mən maraqlıdır ki, sizin idealınız kimdir? Çox sağ olun suala görə. Mənim idealım həmişə atam olub. Bir də ki, bildiyiniz kimi, Azərbaycanın görkəmli yazıcısı Vidadi Babanlı mənim əmimdir və onun da uğur hekayəsi və həyatda mübariz olması mənim qarşımda ən gözəl məqsədlər qoymağa şərait yaradıb. Çox təşəkkür edirik Mustafa müəllim dəvətimizi qəbul edib bura gəldiyinizə görə. Biz də öz növbəmizdə özümüzü, dövlətimizi və xalqımızı gücləndirək. Yaşadığımız həyatı özümüz yaradırıq. Düşüncələr hisslərimizi, hisslərimiz davranışlarımızı, davranışlarımız isə həyatımızı formalaşdırır. Bəs mühit, şərait, ailə, siyasi-iqtisadi vəziyyət heç təsir etmirmi? Deyə pıçıldadığınızı eşidirəm sanki. Edir, ancaq biz onların bizə təsir etməsinə icazə verdiyimiz üçün təsir edir. Bizi hissləndirən şey dostumuzun xəyanəti deyil. Dostum xəyanət etdi düşüncəsidir. Eyni zamanda bizi kədərləndirən şey əmlakımızın ucuzlaşması da deyil, əmlakım ucuzlaşdı düşüncəsidir. Negativ düşüncələr negativ duyğular yaradır, bizi zəiflədir, həvəsimizi azaldır və çöktürür. Lakin hər təcrübənin birdən çox mənası var. Biz sadəcə bir məna veririk və bu mənanı da çox zaman fərqində olmadan daxili mənalandırma çərçivələrinə əsasən veririk. Hadisələri bizi zəiflədəcək şəkildə mənalandırmaq yerinə, bizi gücləndirəcək şəkildə də mənalandıra bilərik. Dünyanı dəyişdirən və formalaşdıran şəxslər dünyanı onları gücləndirəcək şəkildə mənalandırmağı bacaranlardır. Bir zamanlar çox populyar olmuş Rocky Balboa filminin ssenaristi və baş rolun ifaçısı Sylvester Stallone filmin ssenaristi rejissorlara təqdim edəndə 300-dən çox yox cavab alsa da bu onu dayandırmadı. Əgər o başına gələnləri analiz edərək bir neçə cəhddən sonra bu vəziyyətə görünür ssenari işə yaramır kimi məna versəydi, dünya bu filmi bəlkə də heç zaman izləməyəcəkdi.
Təsəvvür edin ki, bir istəyimiz və ya hədəfimiz var və ona nail olmaq üçün əlimizdən gələni edirik. Lakin istəyimizə nail olmuruq, nəticədə buna uğursuzluq etiketi vururuq və kədərlənirik. Əldə etdiyimiz uğur və ya uğursuzluq deyil, sadəcə bir nəticədir. Əgər əldə etdiyimiz nəticəyə baxaraq uğursuzluq kimi məna verməsək, burdan bir şey öyrəndim, bu bir təcrübədir kimi məna versək, kədərlənmərik və başqa həll yolu və ya çarə axtararıq. Taxta fabriklərində uzun müddət tullantı hesab olunmuş taxta tozu və qırıntılarını görərək kimsə bir dəfə qiymətli material çərçivəsindən baxmasaydı, onlar parlaq mebellərə çevrilə bilərdilərmi? Yaradıcılıq hamının gördüyü prosesləri görüb onlara fərqli mənalar yükləmək deyilmi? Dünyaya sadəcə qara və bulanıq eynəklərlə baxanlar dünyanın bir bataqlıq olduğunu düşünə bilərlər. Dünyanın gözəl və yaşamalı yer olduğunu görmək üçün bizə fayda verəcək mənaları yaratmaqımız lazımdır. Düşüncələrimiz bizi zəiflədirsə, onları dəyişdirməliyik. Necə edəcəyinizi bilirsinizmi? Bunu birlikdə öyrənəcəyik. Dünyanı necə qavramağımız davranışlarımıza təsir edir. Öyrəndiklərimiz həyatımızı formalaşdırır və öyrənmə prosesi ömrümüzün sonuna qədər davam edir. Nəyi öyrənəcəyimizə qərar verməsək, həyat istədiyini edər və nəzarəti əldən verərik. Heyrət doğuracaq uğur hekayəsini necə yazacağınızı bilirsinizmi? Bunu birlikdə öyrənəcəyik. Salamat qalın. Bakı vaxtı ilə əbədi yaşayan sənətkar. Nə qədər Azərbaycan muğam var, o qədər də Habil Əliyev var. Azərbaycan kemanının filosofu. Bu sənətkar öz heykəlini qoyub, belə sənətkar ölməzdi. Duyğulandıran keman ustadı. Qəmli olanda bir dənə Habil müəllimə qulaq asa bilməm də. Sənət adamları sənətkar haqqında. Habil Əliyev. Fövqəladə istedad sahibi olub. Kamança alətində bir inqilab yaratdı. Sağlığında heykəlləşən sənətkar Roza Zərgərlinin Bakı vaxtı ilə müəllif proqramında. Aprelin 3-ü saat 22:00-da. Təkrarı aprelin 5-i saat 14:35-də. Yaroslavazotti Bakıda. Aprelin 27-sində ilk dəfə Bakıda solo konsert proqramı ilə milyonların sevimlisi Eros Ramazotti möhtəşəm şov proqramla Bakı Kristal zalında. Məşhur mahnılar, gözəl ifa, unudulmaz romantik musiqi gecəsi. Donde la incontrari? Otra mujer. Aprelin 27-si Bakı Kristal zalında. Biletləri şəhərin kassalarından əldə etmək olar.